Rusiya özü atdığı və ya atmadığı addımlara görəcəyin bu Qafqazı tərk edir. Bunu İtaliyanın La Repubblica qəzetinə müsahibəsində Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Rusiya kifayət qədər uzun müddətdir ki, regionumuzda canbu Qafqazdadır. Amma biz elə hallar görmüşük ki, bir gün, bir ay və ya bir ildə Rusiya canbu Qafqazı tərk edir. Məsələn, indi bir çox Rusiyalı tərəfdarlarımız Qərb dövlətlərinin Ermənistanla əməkdaşlığından və ya Ermənistan hökumətinin Rusiyanı regionumuzdan sıxışdırıb çıxarmağa yönəlmiş tədbirlər görməyə sövq getməsindən danışırlar. Amma Rusiyalı tərəfdaşlarımızla danışanda bəzən deyirik. Öz fikrimizi səsləndiririk ki, Rusiya atdığı və ya atmadığı addımlara görə bölgədən gedir. Hansı səbəblərdən biz bilmirik. Amma bu məsələ bizi çox narahat edir, maraqlandırır. Elə proseslər var ki, elə fikir formalaşdırır ki, bu ssenari təkrarlana bilər. Bir gün biz ailə Prusiya'nın burada olmadığını görəcəyik deyə baş nazir bildirib.